Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Mərhum xalq artisti Edəni Zeynalovun ölümündən sonra tapılan məktubunda yazılanlar açıqlanıb. Olay yazır ki, bu barədə aktyorun qızı Gülbəniz Ergizlə izlə proqramında danışıb. Gülbəniz atasının yastığının altından tapdıqları məktubda bu sözlərin yazıldığını deyib dostları Mikail Mirzə ilə Telman Adıgözəlova müraciət etmişdi. Demişdi ki, mən kasıbam ölümümdən sonra övladlarımın yanında olun. Həm də yazmışdı ki, yas mərasimini təşkil edin, uşaqları sizə tapşırıram, Allah rəhmət eləsin sizi, böyük səntəkar yeriniz cənnət olsun, amin.